Bakı Ağır Cinayetler Mərkəməsində hakim Samir Əliyevin sədirliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Aqil Hümbətovun cinayet işi üzrə məhkəmə baxışı başlayıb. Məhkəmə rəsmi qaydalara uyğun olaraq açıq olsa da, faktiki qapalı şəraitdə keçirilir. Məhkəmə zalına Aqil Hümbətovun nə qohumları, nə də siyasi tərəfdarları buraxılmayıb. Aqil Hümbətov cinayet məcəlləsinin xuliqanlıq niyyəti ilə qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham olunur. Azərbaycan Xalq Cəbhəsi Partiyası onun saxlanmasına sosial şəbəkələrdə Prezident İlham Əliyevə müraciətinin səbəb olduğunu bildirib. Hümbətov deyib ki, işsizdir və 3 uşaq böyüdür. Yerli hakimiyyət onun problemləri ilə məşğul olmur. Məhkəmə prosesinin faktiki qapalı keçirilməsinə gəlincə, məhkəmə iclasını izləmək üçün gələn Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı İlham Hüseyn bildirib ki, iclas zalında koronavirus qaydaları əsasında 20 nəfərin iştirakı üçün imkan olsa da, zala 3 nəfəri belə buraxmayıblar. Bundan əvvəlki məhkəmə gizli keçirilmişdi və onu öz vəkilliyi ilə təmin eləməmişdilər. Dövlət hesabına onu vəkil tutmuşdular və Aqil də buna etiraz eləmişdi. Bugün biz gəlmişik bura məhkəməyə, yenə də məhkəməyə heç kimi buraxmırlar. Və onu da qeyd edeyim ki, həmin məhkəmə keçirilən zalda 10 böyük skamiya var. Sosial məsafəni gözləmək şərtindən 20 nəfər orada rahat əyləşə bilər. Amma 3 nəfəri belə buraxmırlar. Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Asif Yusufli hesab edir ki, son zamanlar Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şuraya qarşı hökumətin yeni təzyiq təqib kampaniyaları ara vermir. Hümbətovun da hər hansı günahı yoxdur. Son vaxtlar yenə Xalq Cəbhəsinə və Milli Şuraya qarşı hökumətin təzyiq təqib kampaniyaları ara vermir. Yenidən bir müddət bu səngisə də yenidən Milli Şuraya və Xalq Cəbhəsinə qarşı hücumlara başlayıb hökumət. Bugün təsəvvür edin ki, həm Aqil şərlənərək həbs olmuş Aqil Hümbətovun məhkəməsidir. Onun tək təqsiri odur ki, canlı yayım açaraq davamlı olaraq İlham Əliyevdən uşaq pulu tələb edib. Başqa heç bir təqsiri yoxdur, heç bir cinayətdə onun əli yoxdur, heç vaxt da olmayıb. Sadəcə olaraq hakimiyyətin onu cəzalandırmaq məqsədi üçün, məqsədi ilə başqalarını da dərs vermək üçün bunu eləyiblər. Hüquq müdafiəsi Təzəxan Mirələminin fikrincə, məhkəmənin qapalı keçirilməsi qanunsuzdur. Ali məhkəmənin qərarına belə məhəl qoyulmur. Məhkəmədən heç bir məlumat ala bilmədik. Deməli, ayın 20-sində hazırlıq iclası keçirilib, bugünə hazırlıq iclası məhkəmə baxışı təyin olunmuşdu. Həmin hazırlıq iclasında dövlət tərəfindən vəkil təyin olunmuşdu, amma ailəsi dünən vəkil, yəni istintaqda onun vəkil olmuş Nemət Kərimovla müqavilə bağlayıb. Bugünlər Nemət Kərimov işə çıxmalıydı, amma ona da məlumat verməyiblər. Yəni, biraz əvvəl Nemət bəylə danışdıq. Nemət bəy dedi, mənim başqa prosesim var idi, mən xaric eləmişdim ki, prosesi təxirə salsınlar. Amma heç bir şey öyrənə bilmədik. Tapdıq Fərhadoğlu, Bakıdan Amerikanın səsi üçün.